Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sabahdan Rusiyanın ən böyük aviyaşirkəti Aeroflot Azərbaycana müntəzəm uçuşları bərpa edir. Ölkə az xəbər verir ki, bu barədə şirkət məlumat yayıb. Reklamınızı Smart Bay ilə effektiv edin. Xatırladaq ki, martın 5-də Aeroflot martın 8-dən Minskə uçuşlar istisna olmaqla bütün xarici aviareyslərin yerinə yetirilməsini dayandırdığını elan etmişdi. Bakıdan İstanbul'a yola düşen Buta Airways aviyaşirkətinin təyyarələri əlverişsiz hava şəraiti ilə əlaqədar Sabiha Gökçen havalimanına iniş edə bilməyib. Qeyd edilib ki, hava gəmisi kapitanları İzmir havalimanına inməyə qərar veriblər. Xatırladaq ki, əlverişsiz hava şəraiti ilə əlaqədar sözü gedən reislər Bakıdan gecikməklə yola düşüb. Lakin hava şəraitinin pisləşməsi ilə əlaqədar olaraq təyinat aeroportu uçuş önmə zolağının qardan təmizlənməsi səbəbindən hazırda təyyarələrin qəbulunu məhdudlaşdırıb.